Albanya Devleti'nin yaranması. Makedonya İskender'in imperiyasının dağılmasından sonra yaramızdan əvvəl 4. əsrin sonu 3. əsrin əvvəllərində müstəqil Albanya Devleti yarandı. Albanya'nın paytaxtı Kavalaka şəhəri idi, indiki Qəbələ şəhəri. Albanlar qərbdə İberiya, Gürcistan, şərqdə Xəzər dənizi, şimalda Qafqaz dağları, cənubda isə Atropatena ilə həmsərhəd idi. Albaniya dövlətinin ərazisinə, müasir Azərbaycan Respublikasının ərazisi, indiki Ermənistan, Qərbi Azərbaycan, Dağıstanın cənub rayonları və Gürcistanın Alazan, Qanıq vadisi daxil idi. Qədim Yunan tarixçisi Strabon, Kür çayının Albaniya ərazisi ilə axaraq dənizə töküldüyünü və Kaspiyana vilayətinin Albaniyanın tərkibinə daxil olduğunu qeyd edirdi. Xəzər dənizi Alban dənizi ilə adlanırdı. Albaniyanın əhalisi. Albaniyanın əhalisi türk dilli və Qafqaz dilli tayfaların birliyindən ibarət idi. Bu tayfaların arasında Albanlar çoxlu təşkil edirdilər. Qaynaqlarda Albaniyada 26 dildə danışan tayfaların yaşanması göstərilir. Albaniya ərazisində Albanlardan başqa Leglər, Kadusilər, Kasbilər, Utilər, Qarqarlar və başqa tayfalar da yaşamışlar. Albaniyanın ictimai və siyasi quruluşu. Albaniyada şəhərlər möhkəm müdafiə divarları ilə əhatə olunurdu. Bəzi yaşayış evləri daha geniş olub, tikintisində çiy və bişmiş kərpişdən, yonulmuş daş materialından istifadə edilirdi. Albaniyanın əhalisi ictimai vəziyyətinə görə fərqlənirdi. Varlılara məxsus evlərin üstü kiramitlə örtülürdü, yoxsulların evləri isə çiy kərpişdən tikilir, damı qamış və torpaqla örtülürdü. Xristianlıq və İslam dini qəbul edilənədək dəfn zamanı qəbirlərə geyim, qab-qacaq, əmək alətləri, silah, bəzək əşyaları qoyulurdu. Strabon yazırdı ki, indi onlara bir hökmdar hakimdir. Əvvəllər hər bir qəbilənin öz hökmdarı var idi. Padşah, ordu başçısı və hakimlər, din xadimləri yüksək təbəqəyə aid idilər. Albaniyada padşahdan sonra ən hörmətli şəxs Ay məbədinin baş kahini idi. Onlardan sonra hərbçilər müəyyən mövqe tuturdu. Kənd təsərrüfatı, sənətkarlıqla və ticarətlə məşğul olanlar əsasən azad insanlar idilər. Hökmdarın və yuxarı təbəqənin təsərrüfatında və sənətkarlığın bəzi sahələrində qul əməyindən istifadə olunurdu. Ancaq Albaniyada quldarlıq şərq dövlətlərindəki səviyyəyə qalxmamışdır. Albaniya əhalisinin ictimai vəziyyəti. Birinci təbəqə, padşah, ordu başçısı, hakimlər. İkinci təbəqə, din xadimləri. Üçüncü təbəqə, hərbçilər. Dördüncü təbəqə isə təsərrüfatda işləyənlər aiddir. Albaniya əhalisi çox döyüşkən və cəsur olmuşdur. Strabon yazırdı ki, Alban döyüşçüləri zirehli paltar geyir, başlarına dəbilqə qoyur, böyük uzunsov qalxan, ox, yay və mizraq ilə silahlanırdılar. Mizraq, sivri uclu döyüş aləti, mizə.